Bu dəfə Nikol Paşinyanın qızı Maryam Paşinyan erməni diasporunun nümayəndələrinin qəzəbinə tuş gəlib. Unikal erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, açıq havada kafelərin birində dostları ilə birlikdə oturan zaman Maryama anidən bir nəfər yaxınlaşıb. Həmin şəxs baş nazirin qızına, sənin atan 5000 insan öldürüb deyərək Nikolu İyuda ilə müqayisə edib. Qeyd edək ki, İyuda xristiyanlar üçün lənət də xatırlanan addır. İsa Peyğəmbərin 12 həvarisindən biri olan İyuda Peyğəmbərə satqınlıq edib və İsa Peyğəmbər onun əməlləri nəticəsində Romalılar tərəfindən həbs edilib. Her father killed 5,000 people. Her father, she's daughter of Judas.